Müdafiə Nazirliyi ön xəttdə xidmət göstərən əskərlərin əmək haqlarını digər bölgələrdə xidmət göstərən əskərlərlə eyni, yəni maaşa sahibdir. Sizcə müharibədən çıxmış bir ölkə üçün, yəni ön xidmət göstərən, ön cəbhədə xidmət göstərən əskərin maaşını aşağı salmaq doğrudurmu? Xeyr. Nə üçün? Bununla bağlı fikirlərinizi alardıq. Çünki orada əziyyət çəkibdir. Yəni ki, necə deyim, əskər kimi getmibdir. Elə bir ki, necə deyim, xalqı gedibdir qorumağa. Bu maaşı lap yüksək olmalı idi. Mən razılaşmam bu şeylə. Mən bir söz deyim sizə ki, bu indi dövlət proqramıdır. Mən bu dövlətin verdiyi qərarları, qəbulları, onlar rəhbərçiliyi özləri bilərlər. İndi nə formada qəbul edirlər. Amma indi hal-hazırki dövrdə mən onu yaxşı qəbul eləmirəm. Amma yenə də mən hörmətlə yanaşıram. Dövlətin özü qərarlarıdır, öz rəhbərlərinin qərarlarıdır, hökumətin öz qərarlarıdır. İndi ağır dövrdən çıxmış bir ölkə kimi əsl hərbiçilərin işlənməyindən gedir də, buraxılışda olur. Bəli, bax, fikirləşək ki, onlar Qarda, Çovğunda, Laçında, Kəlbəcərdə xidmət aparan əskərdən Bakıda xidmət aparan əskərin maaşı eynidir. İndi mən sizə bir söz deyim də, indi mən burada desəm ki, onlar eyni olmamalıdır, mənim sözümlə onu nə artıracaqlar, nə indirəcəklər. Amma indi asıl mənim fikrimdən o hələlik gözlənilməliydi. Haradasa bir, mən sizə deyim ki, mart ayına kimi gözlənilməliydi ki, hələ hal-hazırda bu etaplar gedir, hal-hazırda mart ayına kimi gözlənilməliydi. İndi gözlənilmədi, yenə də bu dövlətin öz proqramıdır, özlərinin deyidi. Mən eşmişəm onu ki, Müdafiə Nazirliyi belə bir qərar açıqlayıb, amma dövlət tərəfindən hələ belə bir şey eşməmişəm. Bəlkə də verilib, mən eşməmişəm, onu yalan deyəm mən. Dünən hərbiçilər özləri şikayət edirlər ki, yəni Cənab Ali Başkomandan, yəni biz burada ön xəttdə xidmət aparırıq, amma əmək haqqımız... Mənə elə gəlir ki, Cənab Ali Başkomandan o işlərə baxar, çünki o... Oman Salamlı öz Ali Başkomandandır, müharibə dövründə də Ali Başkomandan birbaşa birinci el əskəri özüdür onun. Birinci əskər sayılır. Yəqin ki, bunların hamısını nəzərə alar. Mənə elə gəlir ki, nəzərə alar, çünki bu boyda sərkərdə, bu boyda torpaqları gedib azad edib, fəth edən sərkərdə, yəqin ki, bu cüzdü xırdapara işlərin hamısını nəzərə alar. Mənə elə gəlir ki, nəzərə alar. Valla bilmirəm, ona dəyənmirəm, amma su yoxdur da, nə qədər olsa səngərdədir, su yoxdadır, onların əmək haqqısı çox olmalıdır. Tan edə bilərəm. Sizcə doğru addımdır mı hal-hazırki durumda müharibədən çıxmış bir ölkə olaraq bunu aşağı salmaq həm də? Müharibə ziyan vurur da bütün ölkələrə. Hamısı hücrədən gedir, hərbi texnikada alınır, benzindir, yanacaq, hamısı tozda alır ki, zəifçiyyətdir hələ ölkədə. Onu nəzərə almaq lazımdır hər şey. Prezidentin yəqin xəbəri yoxdur da, olan kimi müdaxilə eləyir. Cənab prezident heylə haqsızlıqlara yol verməz. Bəli. Bax, dün əndə müdafiə nazirliyi, elə bil ki, bizim hərbiçilərimiz prezidentə müraciət elədilər, bir görüntü göndərdilər ki, bizə kömək eləyir. Sizcə, bax, bu nə dərəcədə doğrudur? Təcili müdaxilə olunmalıdır mı? Prezident dərhal bilən kimi ona müdaxilə eləyir. Prezident heylə haqsızlıqlara yol verməz. Verməz də, o heylə insandır. O düzgün ola bilməz, çünki biri orada canını, iş şəraitsizliyi var, qulluq buradakı kimi deyil, orada yaşayış şəraiti düzgün deyil, yəni bura kimi deyil. Ona görə də yüksək olmalıdır ki, orada qulluq edən həm özün, həm də burada onun yolunu gözləyən ailə üzvlərinin rahatçılığı üçün yüksək olmalıdır. Və bunu da yerinə yetirməlidirlər. Bu, prezidentdən gizli qalmalı deyil, çatdırılmalıdır. Prezident də bunu əmir verilib qaldırtırmalıdır əmək haqqılarını. Bir vətəndaş mövqeyi, bir xanım olaraq, olaraq nə deyə bilər? Bilirsiniz necədir? Yəni, onlar bizim yolumuza canlarını qoyublar, qanlarını qoyublar. Məsələn, burada isti yoğan döşədə yatıb, yatanların yerinə can qoyublar, balalarını qoyub gediblər. Hətta elə bir şəhidlər var ki, onların balaları indi dünyaya gəlir. Həlbət ki, düzgündür. Onların maaşları buradakılardan nisbətən çox olmalıdır. Yəni, nəzərə alınmalıdır onların hər bir qayğıları. Yəni, mən bunu deyərdim. Mən fikrimi bildirmək istəyərdim ki, mən haqsızlıq görürəm burada. Əgər onlar qarda, soğuda, bugün çovğunda bizi qoruyurlarsa,
bizim qayığımıza qalırlarsa, oradan bizi müdafiə edirlərsə, məncə onların əmək haqqısı yüksək olmalıdır və onlara artıq dərəcədə diqqət ayrılmalıdır hər mənada. Xeyr, uyğun deyildi. Nə deyə bilərsiniz bununla bağlı? Onların maaşları artırılmalıdır, onlar vətən yolunda canlarını keçiblər. Ölümlə üzbəüz dayanıblar onlar. Elə şey olar, onlar vətənə görə gedib cəmat millətin sağı yaşamağı üçün, salamat yaşamağı üçün onlar canlarından keçiblər. Onlar əlbəttə maaşları 5 yox, 15 qatına artılmalıdır. Da bunlar nə deyə bilərəm mən sizə, heç nə? Yox, doğru deyil bu. Yəni əsgərin maaşı yüksək olmalıdır. Mən nədən danışıram? Yox, doğru deyil. Yəni əsgərin maaşı yüksək olmalıdır. Çünki o bizim, yəni bizim canımızı qorumaq üçün öz canlarından keçirlər. Yəni o düzgün deyil. Yox, düzgün deyil. Yəni əsgərlərin maaşı yəni yüksək olmalıdır ki, onlar yəni bizi qorumaq üçün öz canlarından keçirlər. Yəni başqa nə deyim? Bax, məsəl üçün müharibədən çıxmışıq da hal-hazırki durumda. Əskərlərimiz də qarda çovğunda xidmət göstərir. Murovlar, özünüz bilirsiniz ki, orada təminat yaxşı deyil. Yəni necə biz səsimizi çatdırmalıyıq ki, cənab prezident buna müdaxilə eləsin? Nə deyə bilərsiniz bir vətəndaş olaraq? Bir vətəndaş olaraq onu deyərəm ki, yəni əskərlərimiz üçün nə lazımsa eləməlidir, olunmalıdır. Xeyr, əlbəttə ki, çünki orada çox əziyyətlidir xidmət eləmək. Ən azından oranın soyuğu var, orada yəni, insan daha çox yəni, ömrü azalır da. Orada olan şaxta, orada olan soyuq, orada olan qar. Yəni, mən özüm də orada xidmət eləmişəm, çox əziyyət, dəhşət çoxdur. Yəni, orayla bura əlbəttə ki, birdir. Yəni, oranın dəyəri daha çoxdur. Bəlkə də deyərdim ki, məbləğlə nə qədər çox olsa o qədər yaxşıdır.